Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın od, şimşək zərrəsidir. Şəhidlər tarixləşən istiqal türbəsidir. Şəhidlər şimşək kimi buludlar saxlamazlar. Şəhidlər ölməzdir, ölməzi ağlamazlar. Şəhidlər vətəndaşı, yurdun vətəndaşıdır. Şəhidlər azadlığın uca heykəl daşıdır. Şəhidlər məmləkətin, xalqın qan yaddaşıdır. Şəhidlər unutulmaz, ölməzi can dağlamazlar. Şəhidlər ölməzdir, ölməzi ağlamazlar. Şəhidlər xiyabanı müqəddəs birimizdir. Şəhidlər xiyabanı ziyarət yerimizdir. Şəhidlər qürur rəmzi, özünü dərrəkimizdir. Şəhidlər qeyrət qanı, axmasa çağlamazlar. Şəhidlər ölməzdir, ölməsə ağlamazlar. Şəhidlər ana yurdu, tutdular candan baha. Şəhidlər yollar açdı, qaranlıqdan sabaha. Şəhidlər ölməz, ruhla gedir, üzü Allaha. Şəhidlər gedən yolu, tufanlar bağlamazlar. Şəhidlər ölməzdir, ölməsə ağlamazlar.